Hamıya salam. Bugün sizinle elə bir bahalı bir restoranda oturup nahar edirsiniz və yaxud da piknikdə, bağda, dənizdə özünüz mangalda çəkmisiniz kimi şirəli, yumşaq, ləzzətli sobada lülə kebab və yaya xas tərəvəzlərlə badımcan, pomidor, uzun acı biberin kebabını hazırlayırıq. İnanın ki, bunu yeyən heç deməyəcək ki, bu mangalda yox, sobada bişib. O qədər şirəli və ləzzətlidir ki, dadından doymaq olmur. İşe başlamamışdan öncə sizdən bir ricam olacaq. Bu videonu sona qədər izləyin. Əgər bəyənsəniz, like etməyi, şərh yazmağı, videonu olduğunuz müxtəlif sosial şəbəkələrdə, məsələn Facebook, WhatsApp və s. dostlarınızla, yaxınlarınızla paylaşıb bizə dəstək olmağı unutmayın. 550 qram orta yağlı quzu ətini ət maşınından keçirmişik. İndi ona qatmaq üçün 150 qram, yəni bir orta böyüklükdə soğanı incə-incə doğrayırıq. Lülə kebab üçün ən ideal variant soğanı narın doğrayıb ətlə qatmaqdır. Amma sizin üçün bu çətindirsə, soğanı ayrıca ət maşınından keçirdib, tənzivin arasında suyunu sıxıb elə əlavə edin ətin üzərinə. Ardınca 200 qram quyruğu əvvəlcə bıçaqla xırdalayırıq, sonra qiyməkeşlə döyüb ətin üzərinə əlavə edirik. Soğanın narın doğranması, quyruğun qiyməkeşlə döyülməsi sonda nəticəyə öz gözəl təsirini göstərir. Ət qurumur. Lülə kebab şirəli, yumşaq və ləzzətli alınır. Damaq dadına görə ətin duzunu qareş ziyotuna əlavə edirik. Bu qədər ətə yarım çay qaşığı duz vura bilərsiniz. Duzunu qareş ziyotuna əlavə etdikdən sonra yaxşıca yoğururuq. Sonra əti dayaz bir qaba töküb, götürüb yerə çırpırıq. Belə eləyirik ki, ətdə zülal zənciri əmələ gəlsin, bir-birinə yapışıb eyni kütlə halına düşsün ki, sonda parçalanıb dağılmasın. Hazırladığımız qiyməni 7 bərabər hissəyə ayırırıq. Qiyməni hissələrə ayırdıqdan sonra üzərinə streç çəkib yarım saat soyuducuda gözlədirik ki, ət özünü tutsun. O vaxta qədər biz bişirəcəyimiz tərəvəzləri, badımcan, pomidor, uzun acı biberi yuyub təmizləyib hazırlayırıq. Badımcanı seçəndə fikir verin ki, yumşaq və üzəri parlaq olsun. Belə badımcan tez yumşalır, içərisində ağappaq qalır, acılığı olmur, ləzzətli alınır. Ümumiyyətlə, bütün yeməklərdə elədir. Ərzaqları dadlı götürmək lazımdır ki, yemək dadlı alınsın. İkinci düzgün hazırlamaq, üçüncü də düzgün temperaturda bişirməkdir. Burada badımcan bir ləzzətli olur ki, biz indi onun içərisini yarıb quyruq qoyacaq. Quyruq onu çox ləzzətli eləyir. Mən deyərdim ki, lülə kebab qədər ləzzətli olur. Bişirəcəyimiz tərəvəzləri uzun acı istiyot, pomidor və badımcanı yumuşuq. Badımcanın saplağını kəsirik, orta hissəsini yarıb, azacıq duzluyuruq ki, bişirəndə dadlı alınsın. Bu badımcanlar acı deyil, ona görə də acı suyunu axıtmırıq. 50-60 qram quyruq götürürük, onu xırda hissələrə bölüb, hər badımcanın içərisinə yerləşdiririk. Üzərindən duz, qara istiyot səpirik.
Qiymə soyuducuda özünü tutduqdan sonra çıxarırıq, taxta şişlərə çəkib sobal üstünə düzürük ki, bişirək. Mən bayaqları səhv elədim. Dedim, qiyməni 7 bərabər hissəyə bölürük. Amma göz qabağında da özünüz də görürsünüz ki, 8 bərabər hissəyə bölünüb. Kifayət qədər iridirlər lülələr. Əgər siz istəsəniz, bunu balacalaşdırıb daha çox da hazırlaya bilərsiniz. Sobanı əvvəlcədən yandırırıq, 250 dərəcə qızdırırıq. Lülələri hazırlayıb sobaya veririk. Orta gözə qoyuruq əvvəlcə. Lülələr biraz özlərini tutandan sonra qaldırıq, qoyuruq sobanın yuxarı gözünə və alt gözə də tərəvəzləri qoyuruq. Tərəvəzlərin əvvəlcə üzərinə fırça ilə bitki yağı çəkib elə veririk sobaya. Elə həmin dərəcədə, 250 dərəcədə tam hazır olana qədər bişiririk. Bir şeyi də vurğulayım, lülə kebab gür ateşdə bişməlidir. Necə ki, manqalda temperatur yüksək olur, sobada da temperaturu yüksək qoymaq lazımdır ki, lülələr partlamasın, şirəli, ləzzətli alınsın. Lülə kebabı servis etdik. Həm lülələrin, həm də ki tərəvəzlərin altına əvvəlcə lavaş qoyuruq. O tərəvəzlərin quyruğun yağı ilə, tərəvəzlərin suyu ilə lavaşlar yumşalır. O lavaşlar bir aləm, bir başqa ləzzətli olur. Lülə kebabın üzərinə sumaq səpirik olmazsa olmazı. Xırda doğranmış göyərtilər, keşniş, şüt, ağ reyhan, qara reyhan gəzdiririk. Xırda doğranmış soğan əlavə edib isti-isti servis edirik. Çox ləzzətlidir. Bunun dadı bir aləmdir. Lülələr şirəlidir. Bu suyu içərisində qalıb yup-yumşaq. Çox ləzzətlidir. Yeyən bir gözəl ətri bürüyüb ki evi. İnsanın iştahını açır. Elə bir ki manqalda bişib. Çox gözəl də bişib. Siz də hazırlayın. İnanıram ki, hazırlasanız belə çox bəyənəcəksiniz. Hər şey yerindədir. Dadı, ləzzəti. Bu qədər. Bu videonu da sizinlə paylaşmaq istədik. Əsl elə yay yeməyidir. Dənizə gedəndə hazırlayın. Dənizə, pikniyə gedəndə aparın. Əsl elə piknik dəniz yeməyidir. Bu qədər. Əgər videonu bəyəndinizsə, like etməyi, şərh yazmağı da unutmayın. Şərhlərinizi səbirsizliklə gözləyirik. Sizlərləriniz bol, rızıl, bərəkətli olsun. Hələlik.